tarixə şücaətli və qəhrəmanlığı ilə adı həq yolunan igidlərimizdən biri də Kənan Abbasovdur. 27 yaşlı qəhrəmanımız Füzuli Cəbrayil Hadrud Xocavənd və Xankənd istiqamətində gedən döyüşlərdə iştirak edib. Yaralanmışdım ayağım. Demək olar ki, yərmə qabiliyyətim itmişdim. Sağ olsun. Mən döyüşə başqı Əhmədov Elmətdin təəkküdü ilə mən oradan təxliyə olundum taxlil olundum. İkinci səfər <coughs> biz vəiyam qısa bir müddətdə daldımancaqda istirahət etdik. İkinci səfər <coughs> təhkilərlərə baxmaq üçün bir daha getdim Adana yerəcəyəm ki, ki, döyüş yollarımı təqib qoyum orada. Ondan sonra da qısa bir müddətli müalicəyə göndərildim. Alça bir 10 gün müalicədən sonra təzəns ortoslara qayıtdım. Döyüş zamanı ayağından yaralanan qazimiz 10 gün keçəndən sonra yenidən döyüş bölgəsinə yollanır, lakin sağlamlığı imkan vermədiyi üçün geri qayıtmaq məcburiyyətində qalır. Bizim tərəf general Malarəmətəsin, <coughs> Paul Taşmoq, Məmmədə gedəndə bilənlər bilir, pənyanlar təhənələr. Mən hər dəfə açığıma gəlirdim ki, bizim <coughs> cənab generalın qamə yerdə qalmasın. Onca rəssal canla başla. Gedib o döyüşdə vətən uğrunda o döyüşdə onun qısasını almağı həmişə istəmişəm. Allah vurub onun qismət oldu. Getdik. Öz borcumuzu yerinə yetirdik. Kənanın uşaqlıq arzusu bu gün gerçəkləşib. Onun öz doğma yurdu olan Ağdamda Azərbaycan bayrağı dalğalanır və bu bayrağın dalğalanmasında onun da payı var yaxşı uşaq olur, tərbiyəli uşaq olur, yaxşı oxuyan uşaq olur. Hələ bu günə kimi sinif rəhbəri hələ də əlaqə saxlayır. Bax, ibtidai sinif müəlliməsi 4-cü sinifdəkin bundan fəxr eləyir. Həmişə hələ də deyirlər ki, bizim hələ belə şagirdimiz olmayıb. Mən icazə nə tədiyir, o verməsəm də o dayanən uşaqdır. Elə heç bu müharibə adı yox idi. Gedirdi Zarafat evirdi belə şeydir ki, mən gedəcəm, ana Qaraqaya gedəcəm. Elə deyir, birdən deyirəm, deyirəm ki, elə bir ki uşağın nəfəsində var idi. Birdən zarafat edir, çıxıb gedirəm Qarağəyə, mən gedirəm vuruşmağa. Deyirəm bu uşaq bu hərbə yoxsa adı yoxdur, nəyə belə deyir. Sonra o gedəndən sonra dedim bəkiyə gəyəyim, bəkiyə gedib köründü, yazılmışım, mənim xəbərim yoxdur. Bəki də eləmiş imiş. Qarağəh uğurunda müharibə artıq tarixin yaddaşına keçsə də, Azərbaycan əskərinin qəhrəmanlığı illər ötəndən sonra da düşmənin yaddaşından çıxmayacaq.